Salam, hər vaxtınız xeyir olsun. Başı balıqçılar klubunun izləyiciləri və Başı balıqçılar klubunun üzvləri, hamımızın bayrağımız mübarək. Biz Qazaqdayıq, Qazaq da demək olmaz, Akstafanın fikrindəyik. Elin o başı bu başı yoxdur. Gəlmiş indi burada da yoxuyuruq. İnşallah, yəqin ki, balığımız olar, sonra çəkilişlərdə göstərərəm sizə. Allah sizi var eləsin, Allah bizə də balıq qismət eləsin. Sağ olun, var olun.